Salam hörmətli müəllimlər. E, mən 244 nömrəli orta məktəbin ibtidai sinif müəlliməsi Həsənzadə Günel. Bu gün sizə Microsoft Teams proqramında mövcud olan panellər haqqında məlumatlar verməyə çalışacağam. Microsoft Teams proqramında e, proqramı açarkən qarşımıza sol paneldə bir neçə simge çıxır. Və biz bu simgələrin nələrdən ibarət olduğunu, mənalarını anlamağa çalışacağıq. Bu gün sizə söhbət və yaxud da chat bölməsindən danışacağam. E, ola bilər ki, dil fərqinə görə bəzilərimizdə söhbət yox, chat yazılsın. E, sol paneldə ikinci e, ikinci bölmədən gedir söhbət. Deməli, burada bizim şəxsi yazışmalarımız mövcuddur. Səhifənin sahibi hər kimlə yazışıbdısa, kiminlə söhbət edibdəsə, yalnızca onunla olan mesajlaşmaları, söhbətləri mövcuddur. Yəni bizim şəxsi səhifəmiz, yazışma səhifəmizdir. Yazışma səhifəmizin sol tərəfində gördüyünüz bu hissədə Microsoft Teams platformasında kimlər qeydiyyatdan keçibdirsə, onların adları burada görünməlidir. Hal-hazırda mövcud internet vəziyyətinə görə bizdə görürsünüz, bir neçə nəfər son danışılan şəxslərin adları yalnız görünür. Biz istəsək kiminlə danışmaq istəyiriksə, həmin insanın adını yazaraq gördüyünüz bu hissəyə, onun adını yazaraq biz həmin insanın şəxsi profilinə ə, tapıb onunla ünsiyyət qura bilərik. Lakin bu zaman şəxsin adını və soyadını deyil, onun Microsoft Teams proqramında qeydiyyatdan keçdiyi istifadəçi adını qeyd etmək daha məqsədə uyğundur. Çünki bu ə, qısa zamanda axtardığımız şəxsləri tapmaq üçün və doğru şəxsi tapmaqda bizə kömək edir nəzərə alsaq ki, eyni ad və soyadda bir neçə insan oldu, olduqda bu bizim üçün problem yarada bilər. Mən indi şagirdlərimdən birinin istifadəçi adını bura daxil edəcəm. Şagirdlərimdən birinin istifadəçi adını daxil edirəm və onun profilinə buradan qoşulmağa çalışacağam. Bəli, E, daxil etdiyim istifadəçi adı Mehri Ağayeva adlı şagirdimin istifadəçi adı idi və mən onu təsdiqlədim. Burada artıq bizim yazışmalarımız göründü. E, şəxsi səhifəmizdə e, hər kimlə yazışmaq istəsək e, burada yazışma hissəsinə daxil ola bilərik. Bundan əlavə yazışmaq yox, görüntülü danışmaq istəsək bizim profilimizin, yəni adımızın və ya foto paylaşdığımız şəkil varsa, profilimizin sağ tərəfdə aşağı hissəsində kamera düyməsini sıxmaq kifayətdir. Yox, biz qarşı tərəflə yalnızca səslə zənglə danışmaq istəyiriksə, o zaman burada ə, telefon düyməsini sıxmaq kifayət edir. Düz profilimizin altında iki insan və bir pilos simgəsinə rast gəlirik. Bu simgəyə daxil olsaq, düyməni sıxsaq, belə bir başlıq gələcək. Bu nə deməkdir? Mən Mehri adlı istifadəçi ilə danışan zaman bu söhbətə bir neçə nəfəri də daxil etmək istəyirəmsə, o zaman onların istifadəçi adını bura qeyd edib və göndər düyməsinə basmaqla onları da bu söhbətə daxil etmiş olaraq. Yenə söyləyirəm, ə istifadəçi adından istifadə etməyiniz daha məqsədə uyğundur. Nəyinki ad və soyadını yazmaq. Daha sonra gələcəy danışmaq istədiyim şəxslə yazışma mətninə. Yazışma mətnindən istifadə edərkən bura istədiyimiz söz və ya xotda cümləni yazırıq. Məsəl üçün salam A, burada aşağıda qarşımıza birinci simgə, A hərfi və onun yanında qələm ikonası çıxacaq. Və biz o düyməni sıxsaq, qarşımıza deməli bizə Word proqramından aydın olan, deməli mətnin şriftləri, mətnin rənglənməsi, mətnin altında, üstündə xətt yazılması, xətt qoyulması ə kimi, e, deməli simvollar qarşımıza çıxacaq və yaxud da abzaslara ayrılması e, və yaxud da ortada, e, sonda e, işarələmək, yazılması qeyd olunur. Burada e, simgələrin sonunda üç nöqtəni görəcəksiniz. Bu üç nöqtə bizim qarşımıza test-test çıxacaq və üç nöqtə özündə bir neçə bir neçə məlumatı, yəni bir neçə e, məlumatları əks ettirib deməkdir. Burda bizim üçün ən maraqlı hissə söhbət əsnasında, əgər cədvəl qurmaq istəsək, hər hansı bir məlumatı cədvəllə paylaşmaq istəsək, cədvəl qurmaq hissəsi də mövcuddur. Baxın, burdan avtomatik istədiyimiz cədvəli qurup və orada tutaq ki, yazışmaya davam edə bilərik. Gəldik yazışma mətnində a 3-ü ikinci simgəyə. İkinci simgə burada deməli nida simgəsidir. Nida simgəsi üstünə sıxsaq burada 3 dənə sətir açılır. Birinci sətir göndərdiyimiz mesajın sadə olduğu kimi göndərilməsidir. Adi mesaj, yəni standart. Bu qarşı tərəfə adi şəkildə göndərilir. İkinci hissə burada ikinci sətir önəmli, yəni o hissəni, o sətiri üstünə gəlsək və bir dəfə ora daxil olsaq, göndərdiyimiz mesajın üstündə önəmli sözü yazılacaq. Bu nə üçündür? Qarşı tərəfə vacib bir mesaj yolluyuruq və o bu mesajın vacib olduğunu bilmək üçün avtomatik vacib sözü özü yazılır. Və nida bölməsində üçüncü burada zıvanoq zəngi görürsünüz. Bu nədir? Biz bura əgər daxil olsaq, göndərdiyimiz mesaj təcillidirsə, biz bura daxil olmalıyıq. Bu zaman bizim göndərdiyimiz mesaj hər 20 dəqiqə, hər 2 dəqiqədən bir 20 dəqiqə ərzində qarşı tərəfə göndəriləcək. Və bu da bizim üçün avantajdır ki, mesaj tez-tez gedir və həmin insan daha tez müddətdə mesaja baxa bilər. Gəldik burada 3-cü simgəyə. Bu skripka simgəsidir. Buranı açanda qarşımıza 2 sətir çıxır. Birincisi OneDrive, telefonlardan bizə məlum olan cloud texnologiyasıdır ki, burada Microsoft Teams proqramının daxilində məlumat saxlama yeridir. Yəni burada əgər məlumatlarınızı saxlasanız, təhlükəsiz bir şəkildə məlumatlar qalacaq və əgər OneDrive proqramının içində sizin hər hansı bir məlumatınız varsa, siz onu buradan üstünə klikləyib paylaşa bilərsiniz. Yox, siz OneDrive proqramında deyil, öz kompüterinizdən hər hansı bir məlumatı PDF şəkildə və yaxud da video şəkildə, və yaxud da şəkil formasında paylaşmaq istəyirsinizsə, yenə bu skript ka düyməsini sıxaraq burda ikinci sətir. Bilgisayarımdan qarşıya yüklə, yəni kompüterdən yüklə hissəsinə daxil oluruq. Və burada gördüyünüz kimi mənim videolarım var. İstənilən bir videonu və ya bu da nümunə olaraq bir şəkli göstərə bilərəm sizə. Burdan istənilən bir şəkli, yəni qarşı tərəfə şəklin yüklənməsi tamamlananda qarşı tərəfə göndərmək mümkün olacaq sonrakı bizim burada deməli simgələrimiz, ismayliklərimiz var. Daha sonra gif rəng deməli hərəkətli şəkillərimiz var. Burada daha maraqlı Ha, deməli bir işarəmiz, simvolumuz var ki, dərs zamanı, söhbət əsnasında dərsi uşaqlara daha maraqlı etmək üçün, onları daha həvəsləndirmək üçün burda müxtəlif mövzulara aid, deməli sim şəkillərdən istifadə edə bilərsiniz ki, bu da uşaqlarda daha çox, yəni onların xoşuna gələ bilər. Daha sonra bizim qarşımıza kalendar bölməsi açılır. Bunun haqqında ayrıca bir video paylaşacağam gəldi. Burada deməli stream bölməsi var. Stream bölməsi istənilən bir məlumatın, istənilən bir videonun deməli linkini kopyalayaraq bura paylaşıb, bura yükləyib, burdan da stream proqramına yükləyirik və burdan da istənilən şəkildə bizim səhifəmizdən qarşı tərəfə göndərmək mümkün olur. Daha sonra burada YouTube-un simgəsini görürük. YouTube-un simgəsi isə YouTube-dan anındaca, yenə deyirəm, danışdığım şəxsə istənilən bir videonu göndərə bilərəm. Məsəl üçün burdan gül yazsam, güllərə aid anında videolar açılacaq. Siz istədiyiniz videonun adını doğru və dəqiq şəkildə yazsanız, onun da açılması mümkündür. Burada görürsüz bir çox şeylər yazılıbdı. Kinolar bununla bağlı olaraq bir çox məlumatlar var. Yəni bunun birini sıxsaq istənilən halda baxın yüklənib, sonunda gəlib, yəni göndər düyməsini sıxaraq həmin şəxsə göndərə bilərik. Sonra bizim qarşımıza Vikipediya'nın simgəsi gəlir. Wikipedia-da bildiyimiz kimi ensiklopediya deməkdir. Söhbət zamanı, dərs zamanı şagirdə ensiklopedik bir bilik vermək lazımdırsa, tutaq ki, yenə gül yazıram. Siz tənlənən bir şeyi qeyd edə bilərsiniz. Həmin yazdığımız mövzu haqqında Wikipedia-da, yəni ensiklopedik biliklər çıxacaq. Onun da üstünə çıxaraq həmin məlumatı yükləyəndən sonra qarşı tərəfə göndərə bilərsiniz. Burada 3 nöqtə düyməsini görəcəyik. 3 nöqtə düyməsi bizim qarşımıza tez-tez çıxacaq. Bu düymənin içərisində bir neçə proqram birləşir ə, ümumi şəkildə. Burada gördüyümüz xəbərlər, sonra location yerlər və yoxda hava haqqında məlumatlar var. Bunları sadəcə sizinlə paylaşdım. Hələ ki bizim tədris proqramımızda, bizim sistemimizdə bunlardan istifadə olunmayacaq, amma yenə də məlumatımızın olması lazımdır.